Salam dostlar. Bugünkü videomuzda e, YouTube studionu telefonumuza endirəcəyik. Bunun üçün Play Marketə giririk. Play Marketə girib YouTube Studio yazırıq. Ay dostlar, promo çıxacaq. Elə e, burada quraşdırna basırıq. Yəni 9.3 MB-lıq bir şeydir. Çox gec yüklənəndi də, yəni təxminən 2-3 dəqiqə yüklənəcək. İ yəni, başlayan kimi yəni 9% oldu. Bunu gözləyə, bu yüklənsin, qutarsan, bundan sonra e, məndə də birinci dəfədir. Keçə görək necə alınacaq. Daha doğrusu birinci dəfədir. Amma e, birinci dəfə imiş kimi göstərəcəm sizə. Yəni birinci dəfə yükləyənlər yükləyənin gözündən birinci dəfə necə alınır, elə bir şey kimi göstərəcəm sizə. İndi gözləyə, bu yüklənsin, qutarsan. 6% qaldı. Axırçı işlərimi qotardım. Dostlar, indi keçək e, buna görə necə bir şeydir. YouTube Studio-ya xoş gəlmisiniz. Kanalınızı yolda olarkən də idarə edin. E, fanatlarınız ilə əlaqə qurun. Yeni şərhlərə baxın və dərhal cavablayın. Bu şərhləri daha da sadələşdirir, asanlaşdırır sizin üçün. Statistikanızdan görə görə hər məsafə subscribe qutuna qədər saxlayır. On sizdə oxuyun. Yəni bulara oxumamış keçməyində bəlkə sizin üçün faydalı bir şey var. Dostlar bu mənim əvvəlki kanalımdır. Amma indi keçək öz kanalımıza. Yəni burada e, hesablarınız nə qədətsə, hər hesabdan bir dənə e, aça bilirsiz də bununla. Yəni dostlar, görə görək e, bu necə nə iş yaradır. Onlar indi şərhlərdir. Lütfən yardıcı studio tətbiqini yaradın, inşalar alsınız bu hər yerdən almaq istəyirsiniz. İndidəməyəcəm mən onu. Sonra bəlkə eləyərəm. O da bəlkə. Bilmirəm. Yəni bu əhəmiyyətli bir şey deyil də, dostlar. Sizdə də belə bir şey gəlibsə, bu əhəmiyyətli bir şey deyil. Keçək bura. Nə var burda? Bunlar baxış sadəcədir. Ops, nə qədə baxışınız? Elə bu qədər. İndi var şərhlərdir. Bir hopun deydi, şərhlər daha da asanlaşır. Burdan cavablamaq daha da daha rahatdır. Bir də videoya girib, o videonun altındakı şərhlə baxıb, ona cavablamırsan da. Və burada hər videoya aid şərh var, asan. Demək ki, bunlara görə görə nədir? Axşarlar. Dostlar, burada çox bir şey yoxdur. Ədədi e, məolar ki, bu qədər də bu əsası ilə onun üçün istifadə olunur ki, e, YouTube-da e, nə qədər videolarınızın cəmi nə qədə saat izlənildiyin və nə qədər abunə yığdığınızı, nə qədə vaxta yığdığınızı bular göstərir. İndi yəni yə, burada canlı da var. Bu canlı e, mən canlı paylaşmamışdım deyə canlıda heç nə yox idi. Dostlar bu qədər. Çox başqa növlər var burada. Dostlar videomuz bu qədər. Belə videoların davamını görmək istəyirsinizsə, görməsini istəyirsinizsə, kanala abunə olub bildirimləri açmağı e, və video xoşunuza gəldisə bəyənməyi, gəlmədsə dislayk eləməyi unutmayın.